Cənab, sosial şəbəkədə bir neçə gündür ki, sizin də qonağınız olduğunuz bir verilişdən parça paylaşılıb və orada aparıcı sizə belə deyək, sual verir və bu sual heç də bir mənalı qarşılamayıb. İstədim onu da səsləndirib sizə sual verir ki, sizi necə sual necədir orada? Sual, sizə arxadan vurublar mı, xəyanət olunub mu? Yəni, birincisi, Cavid bəy, onu demək istəyirəm ki, o sualı verən xanımın özü rus dillidir. Bugünlərin bizim elə məmurlarımız var ki, Azərbaycanca danışmağı nədir, hətta başa düşmürlər. Bizim belə nazirimiz də var, nazirlikçilərimiz də var. İkincisinə qalan yerdə, bu, hansısa bir YouTube kanalında mənim orada oturanda mənim yanımda Allah verdiği yolcuya oturub, o verilişə Flora Kərimova gəlib, Tariyel Qasımov gəlib, bizim xalq artistimiz Əjdər Həmidov gəlibdi. Sonra bizim Noruz Qartal əməkdar artistimiz orada olub, Ruhangiz Musəvi orada olub, Cavanşir Məmmədov. Qayıdaq suala. Yəni deməyim odur ki, bu xanımın bu verilişi heç də mən deyim ki, sizə orada yaxşı mövzular qoyulurdu. Xanımın dilində bir ləhcə söhbəti var, bir də o rus dilli olduğuna görə fikrin aydın çatdıra bilmir. İkincisinə qalan yerdə də Cənab xanım, bir olsa sual verim. Siz bütün kanallarda biz efirlərdə bəli. görürük. Siz deyirsiniz ki, aparıcının dilində problem var, yani danışığında. Bəli. Yəni məcburdur ki, bu xanım aparıcı olsun, ya da TV rəhbəri. İndi bir kəlmə, mən bu haqda bir söz deyim. Yox, arxadan vurulan zərbə bizim gözəl kinomuz var. Onda o kinonu ləğv edək. Çünki insanların beynində, bilmirəm buna nə ad qoyum, şuurunda, bilmirəm savadsızlıqdandır, bilmirəm nədəndirsə insanlarda her şeyi nəyəsə yozmağa çalışırlar. İkincisi qalan yerdə ümumiyyətlə bu YouTube kanallarına nəzarət eləmək lazımdır. Bu cür kanallar olmamalıdır. Olsa da onların başında bir peşəkar oturmalıdır. O Cənab xanım, peşəkar bir söz deyim. Siz arxadan vurulan zərbə filmini misal çəkin. bəli. Siz o cümlənin, o ümumiyyətlə sözün o vaxtki məna, yəni məna tutumu başqa idi, indiki dövrdə başqa. Xeyr. Əgər bugün bir veriliş xalqa xidmət eləyirsə, xalqın nə Bəli. düşünəcəyini də öncədən bilməlidir. Axı bu xalqın, yəni o kino çəkiləndə o gün o vaxtı arxadan vurulan zərbə gedirsə, bu gün də gedir. O fikir mənim şəxsən, mən həqiqətən də o sual olanda ümumiyyətlə mən düşünməmişəm ki, bunun başqa bir Ama mənası toplum var. başka cür düşünür. O toplum deyil, o bir çox adamlardır. Utanc gətirici şey bilirsiniz nədir həyatda? Dəndə Şəmməmət qızının veriş aparmağı utanc gətiriləcəyi bir şey deyil. Utanc gətiriləcəyi bir şey odur ki, mən 3 ildir 180 manat maaşımı ala bilmirəm ki, pul yoxdur. Ancaq neft şirkətinin prezidentinin oğlu 2 milyonluq saat itirir. Utanc gətirir, cəmiyyət, kütlə, toplam onun haqqında düşünsün. Düşünsünlər ki, Qəndrə nazir deyil, Qəndrə diplomat deyil, Qəndrə Şəmməmməd qızı hansısa bir televiziyada aparıcı bir verilişin aparıcısı deyil, öndə olan bir verilişin aparıcısı deyil. Qəndəşə Məmməd qızı hansısa bir hobisini deyə arzusunu yerinə yetirir. Hansısa bir YouTube kanalında yarım saatlik 40 dəqiqəlik bir veriş edir. Utanc gətirici şeylər onlardır ki, yenə də deyirəm. Bizim keçmiş baş nazirimiz var idi, Artur Rəsulzadə Azərbaycancada hesabat verə bilmirdi. Bizim bugünkü günü rus dilində danışan nə qədər Azərbaycan dilini başa düşə bilməyən nazirlərimiz var. Öz dilimizdə utanc gətirəcəyi şeylər onlardır ki, onlar bizim doğma Cənab xanım, dildə danışanlara nazir belə deyək, hər hansı bir dildə, ümumiyyətlə öz ana dilində də müəyyən formalarda yanlışlıq ola bilər. Yəni bu normaldır, amma əgər bir halda ki, aparıcı adını qoyubsa, kütləvi informasiya vasitəsilə işləyirsə, bu danışığın Cavid bəy, aparıcı milyonlarlandır. Ancaq nazirlər sırada barmaqla sayılacaq. Amma onların işi o deyil Xeyr. də. Qəndrəni gətirib hansısa bir nazirlə, Xarici İşlər Nazirliyi ilə Qəndrəni müqayisə eləmək Xeyr, olar. Zeynəb xanım, belə deyək. Bəli. Elə bil ki, bugün bizim torpaqlarımız əldən gedib, siz Bəli. Xarici İşlər Nazirliyini haqq qazandırmaq istəyirsiniz. Yəni bu qədər sizin fikriniz uyğunluqda. Haqq. Yəni bilirsiniz nəyə demək Yox, istəyirəm? Haqq qazandırmıram, Çünki Əgər mənim Xarici İşlər Nazirim Azərbaycan dilində tam səlis Yox. Danışa bilmirsə. Müqayisəni niyə etdim? Çünki kütləvi informasiya vasitəsində çalışan bir insan normal danışa bilməyib, siz buna haqq qazandırırsınız. Xeyr, haqq qazandırmıram. Mən deyirəm ki, Azərbaycanda bugünkü gün utanc gətiriləcəyi çox şeylər var.
aparıcılar da, teleaparıcılar da oturup biraz onları araştırsınlar. Cesaretleri çatırsa o haqda danışsınlar Cavid bəy. Yoxsa ki hansısa qəndə büyünlərim oldu olmadı heç çox adamın umrunda deyil. Bir ay, iki ay həmən söhbət ötbaşdır olub gedəcəkdi. Söhbət onunla gedir ki, tarixdə qala biləcək filan ildə, filan tarixdə filan nazir olub. Bunlar tarixdir. O tarixləri gəlin bugünkü gün o aparıcılarımızın köməkliyi ilə kimlərisə ki indi efirlərdə, YouTube-larda, sosial şəbəkələrdə ki paylaşımlar edirlər. Ha? Onlar otursunlar bizim tariximizə nəzər salsınlar. Tariximizi, gələcəyimizi və düşünsünlər ki gələcəkdə gələn nəsli bu tarixlə yaşatmaq lazımdır. Qəndə Şəməmməd qızı ilə yox.